Göstərir radio. Qonağım güclü analiz etmə qabiliyyətinə malik olan bir şəxs, keçmiş xarici işlər naziri Tofiq Zülfiqarov. Sizi bu studiyada görmək çox xoşdur. Çox sağ olun, minnətdaram. Həm də təqdimata görə. Həm də qeyd etmək istəyirəm ki, Tofiq müəllimi tanıyanlar bilir ki, o həm də iki ölkədə bizim səfirimiz olub, Latviya və Estoniyada. Və xüsusilə mənim üçün xoşdur nəyə görə? Çünki çox xarizmatiksiz, xarizmatik insanlar maraqlı insanlar olur. Çox sağ olun. Və düşünürəm ki, onların maraqlı həyat tərzi olur. Tofiq, çox aktiv, fəal bir araşdırmaçısınız. Yəni, işinizdə də fəaliyyətlərinizi izləyirdik, görürdük və bugün də şahidik. Vəzifə də sizə çox yaraşırdı. Darıxmırsınız? Doğrusu yox. Yəni, ömrümün böyük bir hissəsini dövlət xidmətində idim. Və hesab eləyirəm ki, indi biraz sərbəst olmaq. Ələ xüsus o məsələyə görə siz onu qeyd elədiniz. Yəni, araşdırma bəzən ya da siyasi təhlil bir az sərbəstlik tələb eləyir. Nəyə görə? Çünki biz başa düşürük ki, əgər siz hansısa dövlət quruma yaxınsınızsa, istər-istəməz onun təsiri sizin təhlilinizə də təsir edəcəkdir. Amma müstəqil şəkildə müxtəlif fikirləri söyləmək bəlkə də daha, belə deyək, həm mənim istəyimə uyğundur, həm də bəlkə də təhlilin keyfiyyətinə də öz təsiri göstərir. Məsəl üçün, xarici səfərlər, rəsmi görüşlər, ziyafətlər. Mən bir neçə dəfə diplomatik korpusların verdiyi ziyafətlərdə olmuşam. Misal üçün, diplomatlar smokingda, xanımlar incə, zərif, gözəl libaslarda. Maraqlı bir yəni, ortamıydı da mənim üçün. Təbii ki, mən digər görüşləri hələ bilmirəm. O baxımdan soruşuram ki, yəni, bəs bunlar üçün darıxmırsınız? Siz düz deyirsiniz. Yəni, qıraqdan baxanda bəlkə də bu tədbirlər... Bir də illər məni fəaliyyət göstərmişsiniz də, yəni, bu sahədə. Bir il olmayıb, iki il olmayıb. 10 ildən çox olub. Bəli. Yəni, daha doğrusu, biraz çox olub. Yəni, səfir qismində. Təbii, yəni, qıraqdan baxanda, yəni, elə bir hansısa konfetin o üst kağızı kimi parıldayan bir kağızdır. Amma orada daimi iş gedir. Yəni, istər-istəməz siz hansısa məlumatı əldə eləyirsiniz, ya da hansısa məlumatı, ya da hansısa mövqeyi təbliğ eləyirsiniz. Yəni, səfirin işi, ümumiyyətcə, səfirliklərin işi əsas iki hissədən ibarətdir. Səfirlik gərək ölkənin barəsində məlumat yıxsın və bu məlumatı təhlil edərkən rəhbərliyə çatdırsın. O biri tərəfdən də, əgər siz Azərbaycanı təmsil edirsinizsə, deməli, Azərbaycanın mövqeyini, münaqişəyə aid məlumatını və s. təbliğ eləməlisiniz. Yəni, bu iki hissədən iş belə ibarətdir və siz dediyiniz tədbirlər də məhz ona həsr olunur. Diplomatlar haqda belə bir deyim var. Deyirlər ki, diplomatlar xanımın ad gününü xatırlayır, amma yaşını unudur. Doğrusu, mən birinci dəfə eşidirəm. Əslində, bu deyim mənim çox xoşuma gəlir. Düşünürəm ki, bu da xanımın ürəyinə gedən diplomatik bir yoldur. Elə deyil sizcə? Doğrusu, əslində qalsa diplomat heç nəyə gərək unutmasın. Yəni, bu çox vacib bir məsələdir. Hətta təmsil olunan ölkənin də hansısa, belə deyək, məmurlara aid məlumatı da yadda saxlayasınız. Çünki əgər siz əlaqə qurmaq istəyirsinizsə, təkcə öz xanımının ad gününü yox, o təmsil olunan ölkənin də, hansısa rəsmilərin də ad gününü bilməlisiniz. İmkan dairəsində biraz geniş məlumatınız olmalıdır. Yəni, siz istər-istəməz orada şəxsi münasibətlər qurursunuz və bu şəxsi münasibətlər təbii ki,
sizin ixtisasa uyğun şəkildə sizə imkan yaradır ki, sizə daha belə deyək, uğurlu fəaliyyəti göstərəsiz. Yəni bu adi bir qanunlardır ki, onu təkcə bizim diplomatlar yox, ümumiyyətlə dünyanın diplomatların hamısı riayət edir. Və ona görə də düşünürəm ki, diplomat xanımı olmaq da çox əslində çətin və məsuliyyətli bir işdir. Özünüz də dediniz də, yəni artıq birbaşa istər-istəməz sən də dövlət işinin içərisində olursan, qismən də olsa yəni. Və təbii ki, bu ziyafətlərdə daha çox diplomatlar xanımları ilə iştirak edirlər. Amma bir məsələ var, siz deyirsən, çox güclü diplomatsınız. Sizin haqqınızda Google-u əleyvəli elədim. Bir dənə şəxsi, ailə söhbəti, həyatı filan, heç bir məlumat əldə eləyə bilmədim. Mən ümumiyyətlə hesab edirəm ki, bu məsələ gərək şəxsi hissəsində qalsın, çünki diplomatlar siyasətçi deyirlər. Yəni, nə mənada? Yəni, siyasətinə məşğuldurlar, amma siyasətçi deyirlər. Yəni, onların belə deyək, diplomatik xidməti bir növ hərbi xidmətə bənziyir. Çünki bizim həm vəzifəmiz var, həm də rütbəmiz var hamımızın. Yəni, bu baxımdan şəxsi məlumatı belə deyək, çox yaymaq o qədər də vacib deyil. Bəli, insanları maraqlandırır bu mövzuda, amma heç də o demək deyil ki, kimi nə maraqlandırır, siz onu açıb göstərəsiz. Övladlarınızdan danışın da biraz mənə. İki dənə gözəl oğlanım var. Maşallah, təbii ki, gözəl olduqlarına şübhələnə yanaşmıram. Mənim üçün təbii. İnşallah biraz da mamalarına bənziyiblər. Mənim üçün bu çox, belə deyək, mənim üçün ən gözəldirlər təbii. Amma halaca o qədər də böyük deyirlər, hələ də yaşları balacadır, çünki dünyaya biraz gec gəliblər bəzi səbəblərə görə, amma hər şey qaydasındadır. Ki varlar. Bəs necədir onlarla? Daha dostsuz, yoxsa ki, daha çox ata və yaxud da ki, diplomat? Çox mürəkkəb bir sualdır. İndi mən fikirləşirəm, mən daha çox kiməm. Onları, onların yanında. Çox vacib bir sualdır, mən sizə. Amma biraz da onlar gözləyəndə ki, onlar olsunlar. Baxmayın da, valideynlərdə biraz həssaslıq yaranır övladlara qarşı. Bilirsiniz, mən daha çox onlarla müəlliməm bəlkə. İndi bilmirəm, bu daha çox dostluğa bənziyir, yoxsa ayrı bir məsələ. Çalışıram ki, bəzi təcrübəmi onlara yəni öyrədim, bəzi məsələlərdə bir nümunə kimin olum və s. Yəni, bu baxımdan daha çox müəllimim. Tökməyim, hansı xüsusiyyətlərində sizə bənzəmələrini istəməzdiniz? Var elə bir xüsusiyyətiniz ki, bəyənmirsiniz özünüzdə və istəməzsiniz heç oğlan övladları olduğu üçün sizə bənzəsinlər bu xüsusiyyətlər? Məşə, hər bir oğlan üçün vacib xüsusiyyətlər ondan ibarətdir ki, o, belə deyək, iradəli olsun. Siz də bir xanım olaraq başa düşürsünüz ki, kişilərin bəlkə də ən cəlb edici xüsusiyyət ondan ibarətdir ki, onlar iradəli olmalıdırlar. Öz həyatını nizamlayıb hansısa məqsədlərə nail olsunlar. Bəlkə də çalışmalıyam ki, öz imkanların və sevginin bir hissəsini gizlədəm ki, onlar daha, belə deyək, real həyatı nədən ibarət olduğunu hiss eləsin. Nəzarət daha çox kimin üzərinə düşür? Xanımın yoxsa sizin? Xanımın təbii. Deyirəm, axı, o qədər böyük deyirlər onun üçün. Həm də hələ ki, balacadılar. Hələ ki, balacadılar. Amma, yəni, vaxt... Bəs siz kimə bənzəmisiniz? Özünüzdə bənzərliyi kimə daha çox görürsünüz? Misal üçün, atanıza, babanıza... Nə bilim, bir də belə bir deyim var da Azərbaycanlarda ki, iki doğul dayısına oxşayar. Hər ailədə olduğu kimi hansısa xüsusiyyətləri atamdan, hansısa xüsusiyyətləri anamdan götürmüşəm və s. Və xüsusiyyətlərin bir hissəsi öz həyat təcrübədən irəli gələn belə deyək, xüsusiyyətlərdir. Yəni, hamı olduğu kimi. Axırıncı efə sizlə nə vaxt zarafat eləyiblər?
bir saat bundan qabaq evdən çıxmadım. Qabaq. Yəni mən zarafatlar humor hissi sizdə necədir onu bilmək istəyirəm. Yəni zarafatları qəbul edirsinizmi? Təbii, mən yoxsa ki limit var. Mən sizə deyim ki, kimdə yumor var, ağıl var. Yəni çünki ağıl olmayan insanda adətən yumoru olmur. Mən yumoru çox xoşlayıram, amma belə deyək, daimi bizdə bir söz var, üzü açıq. Yəni elə bir adama bəli, baxanda o xüsusiyyəti, yəni bir başa hiss eləmək olar. Amma bəlkə peşəyə uyğun olaraq mən həmişə emosiyaları qapalı saxlamalıyam. Olmasaydınız diplomat, misal üçün, nə olacaqdınız, kim olacaqdınız? Nə hansı peşədə özünüzü görəcəkdiniz? Bəstəkar ola bilərdiniz, misal üçün? Çətin, çünki bəs mənim musiqi ilə əlaqəm elə yəni qulaq asmağı xoşlayıram, amma heç bir bacarığım yoxdur. Nə oxumaqda, nə də. Bəs başqa hansı peşə misal üçün? Yəni atam həkim idi. Ona görə istəyirdi ki, mən də həkim olum. Seçim bəlkə də bundan ibarət olmuşdu ki, mən istəyirdim ki, dünyanı görüm. Hər bir cavan adam kimi. Ümumiyyətcə həyatı hiss eləmək təkcə belə qapalı bir yerdə yox, hansısa. İndi tez-tez səyahət eləyirsiniz? Bəzi ölkələri indi turist kimi ziyarət eləyir, amma fərqli bir təəssüratdır. Amerika Birləşmiş Ştatlarının 35-ci prezidenti də Kennedy. Məsəl üçün, o bilirsiniz də öldürülüb, həmişə onun haqqında filmlərə tez-tez rast gəlirik. İndi Allah sizə uzun ömür can sağlığı versin, amma sizdə bir onunla bənzərlik hiss edirəm. Məsəl üçün, xaricdə axı görürdük belə, məsəl üçün, cəlb eləyirdilər, kim oxşuyurdu, cəlb eləyirdilər, bir filmdə ona da rol verirdilər filan. Film çəksəydim, mən çəkərdim sizi. Doğrudan. Mən nazir olanda... Təklif almışsınız, deməyin də təklif almış. Yox, təklif yox. Hansısa qəzetdə... Çəkilmişsiniz hansısa kinoya? Yox, yox, qəzetdə yazıblar ki, o Tansor Disko var, o Çakraputi. Hind filmi, hind filmi. Adını bilirsiniz onu, elə mən də bilmirəm. Mithun Çakraputi. Çatrabati də səhv dedim mən də. Yazıblar ki, mən ona oxşuyorum. Yox, yox. O qədər gülmüş. Yox, belə dəri rəngli hindus olur. Siz əməlli başlı belə yaxşı ki bizimkisiz, yəni Azərbaycansa, əməlli başlı xarizmatik qalibimiz axıyor və sair. Çox sağ ol. Bu dəqiqə Oskar səhnəsində. Minnətdaram. O qırmızı xalçadan gəlmək, Oskarı almaq belə özdə ən yekəsinin, ən çoxunu. Ən yekəsinin. O dərəcədə. Yəni o dərəcədə xarizmatik. İndi bax o suala cavab tapıldı ki, əgər diplomat olmasaydım kim olacaq? Olardı. İndi mən fikirləşdim bəlkə də itirmişəm bu imkanı. Hansı obrazları, hansı rolları? Məsəl üçün, mən həmişə baxıram, deyirəm ki, dedektiv filmlərdə çəkilmək istəyərdim mən. Mən istəyərdim. Mənim də əslində ikinci bir xəyalım var. Bilirsiniz, xarici ölkələrə gedəndə xüsusən bəzənirib gedirəm. Bəzən deyirlər ki, aeroportlarda, yəni hündür davan ayaqqabıda görünmək, rahat geyim olmalıdır da, makyaj sıfır olmalıdır. Çünki sən qapalı şəraitdə daha çox olursan, dəriyə güc düşür filan. Mən həmişə düzdür, rahat geyimdə, sport geyimdə olsam da, amma mütləq bir üzümü əl gəzdirəm. Deyirəm, məşə oldu da, birdən bir xarici rejissor gördü məni, bəyəndi, çəkdi bir reklama, oldum populyar. Xanımların psixologiyası fərqlidir, əslində qalsa. Yəni, bu normal bir şeydir. Necə istirahət edirsiniz, Tofiq müəllim? İstirahətin də öz müddəti var. Siz yaxşı bilirsiniz ki, əvvəl-əvvəl hansı müddətdən maraqlı olur, sonra adamı yorur. Bezir yorucu olur. Əslində qalsa, ən yaxşı istirahət yeri elə öz evimizdir. Yəni, orada ən yaxşı istirahət eləmək imkan var. Dostlarınız çoxdur? Var, var. Mən... Etibar edirsiniz də onlara, yəni? Hesab edirəm, hə, onlar da mənə etibar edirlər. Amma vəzifədən gedəndən sonra görürsünüz ki, onların sayı azalır. Ona görə... üç deyirəm ki, üç yerə bölünür. Deməli, qorxaraq salam verənlər, salam vermək istəməyənlər, bir də ki, sadəcə olaraq elə salam xatirinə salam verim. Doğrudan çox acınacaqlı bir durumdur mənim. Yəni, amma onlar üçün, o adamlar üçün. Bəli, onlar dırnaq arası dostların sayı kəskin şəkildə azalır. Və o sınaqdan... Boşluğa düşmədiniz belə onda? Yox, yox. Çünki sizə açıq deyim ki, onların dırnaq arası dostluğun da nəyə görə olmasını mən elə vəzifədə olanda da hiss eləyirdim. Yəni...
İnsanı aldatmaq çox çətindir. Siz başa düşməlisiniz ki, kimsə birdən-birə haradasa peyda olub və sizi göstərir ki, göy ki, özür istəyirəm, dədəsindən çox istəyir. Yəni, bu anormal bir şeydir və təbii ki, buna heç kəs inanmır. Mən maraqlıdır, hədiyə seçimi necədir sizdə, zövq? Profesional baxımından siz hansısa hədiyəni təqdim eləyəndə gərək sizin ölkəyi təmsil elədiyiniz, ölkə ilə əlaqədar hansısa hədiyə olsun və s. Amma o şəxsi hədiyələri, mən doğrusu, məndə bu məsələdə biraz problemim var. Mən hədiyəni hansısa günün ərəfəsində o seçim eləyəndə biraz çətinlik çəkirəm. Mən hədiyəni daha xoşlayıram ki, adi elə günlərdə. Nəsə gözümə dəydi, ya nəsə elə bir ürəyimdən keçir nəsə, o vaxtı hədiyəni bağışlamaq daha xoşlayıram. Yoxsa nə bilim, 8 martda duxu alasan, ya nəsə belə bir ətir nəsə alasan, yəni biraz xoşlayırsınız hədiyə verməyi? Bəli, istədiyim... Xoşlayırsınız ki, elə adi gündə gözünüzə dəyən kimi hədiyə İstədiyim insanları həlbəttə xoşlayırım. Nədən qorxmusunuz? Nədən qorxursunuz? Nədən ehtiyat eləmişsəmişə? Bəlkə işinə əlaqədar hansısa səhifə yol vermək. Paraşütdə 2-3 dəfə, 4 dəfə tullanmışam. Doğrusu, qorxurdum tullanmaqdan qalmaq. Misal üçün, mən açığını deyim ki, mən valideyn olmamışdan əvvəl yəni, ölüm haqqında düşünmürdüm və düşünəndə də buna çox belə adi yanaşırdım. Amma övladım olandan sonra demək olar ki, mən hər gün bu haqda düşünürəm. Gərək mən belə cavab verərdim, çünki təxminən mənim hissiyatlarıma uyğun bir hissiyatdır. Yeməklə aranız necədir? Yəni, dadlı olanda xoşlayıram yeməyə. Pişirə bilirsiniz özünüz. Bəlkə məndən elə görsənir ki, məndə yeməklə aram yaxşıdır. Yo, belə deməzdim. Yəni, siz maşallah boyunuza görə parametrlər filan. Mən sizə belə də bir kilolu kimi görmürəm. Həm də o qədər də kilolu insanlar var ki, amma sırf yemək xatirinə yemək yemirlər. Əksinə dadlı yeməyi xoşlayırlardı yeməyi. Qurmanlar deyilsiniz, Bəs özünüz nə isə bir yemək hazırlayır? Bəli, bəli, pişirməyə mən çox xoş. Nə xoşlayırsınız hazırlamağı? Müxtəlif şeyləri, yəni milli xörək. Ya da məsələn, sizin əlinizdən hansı yeməyi daha çox tələb eləyib xoşlayırlar ki? Daha bir çox bunu hazırlasaydınız yerdim, bəhbəhlə. Daha çox mən üstünlük verirəm o milli yeməklərdən, o çöl yeməyi deyirlər. O ovçuların hansısa, sacda pişirməyi, zadı və s. o hissəsində çox. Xaricdə olanda o Yapon mətbəxinə suşi eləmək və s. mən də bir-iki dəfə, yox, yəni hazırlanmışam və burada da hərdən bir tədbiq eləyirəm, amma heç kəsə elə çağırmaşam ki, dadına baxsınlar ki, ehtiyat edirəm. Yaxşı alınır, yoxsa yox. Mənim xoşuma gəlir, amma bilmək olmuyor. Evdə hazırlanan suşi yaxşı olur. Həm içinin yəni ingredientləri daha çox qoya bilirsən, həm doyumcu olur da. Yəni, əsr ev sayağı belə yekə olur. Misal üçün, artıq ağzımıza qoyub yedikdə deyirik ki, ölçüdən artıq hiss eləyirik ki, yox, bu restoranda verilən suşidən deyil. Amma keyfiyyətə də arxayınsız da. Yəni, çünki suşi elə yeməkdir ki, biraz təhlükəli bir məsələdir. Ümumiyyətlə, sağlam qalmağınız üçün, həm də qamətinizin dik qalması üçün, yəni də bu yaraşıqda qalmaq üçün belə xüsusi bir cəhdlər göstərirsiniz? İdman, bilmirəm, sağlam qidalanma, yəni nələrə diqqət edirsiniz? Çalışıram sağlam, daha doğrusu natural bir yeməkləri yiyim ki, hansısa insanın əli dəyməsin. Bu, nəsə, belə deyək, ya... Milli mətbəxə uyğun, misal üçün, motal pendirləri və s. üstünlüyü verirəm və çox xoşlayıram. Orqanik avarlı Orqanik, bəli, natural olsun da belə. Yəni, bunlara yeməkdə üstünlüyü verirəm və indiki mərhələdə bağ evində yaşayıram və çalışıram ki, bu bağ evində hansısa işləri özüm görüm. Samavar çayını sevirsiniz? Bəli. Özünüz hazırlayırsınız? Bəli, bəli. Ümumiyyətlə, bizdə xidmətçi yoxdur. Bizim ailədə mən doğrusu belə... Yəni, qəbul eləmirsiniz evə ayrı adam, kənar adam? Bəli, bəli, mən qəbul eləmirəm. Niyə etibar eləmirsiniz? Yox, da elə bir sərbəstliyidir. Kimisə yemək yiyə bilmirsiniz, bu məsələlər var da, yəni. Kimisə yığışdırdığı yerdə rahat ola bilmirsiniz. Bilirsiniz, kimsə ailəyə olmayan insan evdə olanda mən özümünə rahat hiss edirəm.
Mən dedim, yəqin etibar etmir. Çünki diplomatların adətən belə bir xüsusiyyəti olaraq, özdə, misal üçün, diplomatları həmişə araşdıranda talihlərini baxırıq ki, onların daha çox xanımlarla vurublar da, belə deyək, xanımlardan onlara zədə gəlib, xanımların əliylə. Yəni, xarici diplomatlarda da belə olub da, oxuyanda görür. Dedim, bəlkə belə bir güvən problemi var, ona görə istəmirsiniz. Ki, yad adam evdə olsun. Bu, böyük bir mövzudur. Təkcə, diplomatlarda bu təhlükə deyil, yəni, bir çox peşələrə aid. Ümumiyyətcə, bu məsələdə hesab eləyirəm ki, gərək diqqətli olsun insan. Darıxmadınız? Yox, yox. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun ki, gəldiniz. Çox sağ olun, mən də çox rahat oldu sizdən söhbət eləməyə. O da əlbəttə ki, sizin profesionallığın nəticəsidir. Təşəkkür edirəm, çox sağ olun. Qeyd etmək istəyirəm ki, 20 dəqiqə ərzində Göstərir Radioda qonağım, keçmiş xarici işlər naziri və əvvəldə də qeyd etdiyim kimi çox güclü araşdırmacı, gözəl təhlil analizinə malik bir insan Tofiq Zülfüqarovuydu. Sağ olun, salamat qalın. Göstərirdi Radio.